Mən də burada böyümüşəm. Tək qalmaqdan xoşum gəlirdi. Yovuşa bilmirdim heç kimə. Düz deyil, qaynayıb qarışmaq istəyirdim, amma alınmırdı məndə. Niyə? Nə bilim, uşaqlıqdan çəkingən idim. Səni də lağa qoyurdular. Özü də necə otaqda 4 nəfər idik. O üç qız mənə göz verib işıq vermirdi. Bir gün canım boğazıma yığıldı. Qapını içəridən bağladım. Düşdüm onların canına. Ay Allah, bir dənə dava düşdü orada. Düzdür, özüm də biraz şükd oldum. Olsun amma. İnara mənə gəlib çıxmasaydı bilmirəm necə olacaqdı. Amma mənim onlara gücüm çatmır. Onlar məndən böyükdülər.